Salam, hörmətli müəllimlər. Bugünkü videomuzda sertifikasiya mövzularından, müsahibə mövzularından ikinci mövzumuzun icmalına baxaq. 7 və 8-ci siniflər, yəni tapşırıqlar seçərkən nəzərə almalıyıq ki, 7-8-ci sinif səviyyəsində məqsədimiz nədir? Məqsədimiz Developing Students Listening Skills. Əsas bu önəmlidir ki, şagirdlərdə dinləmə bacarığını inkişaf etdirməliyik. Və encouraging students to share how they spend their leisure time and explore new hobbies. Və öz asudə vaxtlarını necə keçirdiklərini və yeni hobbiləri necə araşdırıb tapdıqlarını və s. bu kimi fikirləri paylaşmağa cəsarətləndirməliyik. Yəni bir sözlə yenə biz integrated skills görəcəyik. Fən daxili inteqrasiya, listening və speaking. Şagirdlərin dinləmə bacarığını inkişaf etdiririk. Mövzumuz free time activities, yəni boş asudə vaxt aktivitələri, boş vaxtlarımızda nə edirik, hobbilərimiz nələrdir və bu istiqamətdə bir listening təşkil etməliyik və bu mövzuda şagirdlərin danışmasına şərait yaratmalıyıq bir sözlə. Mövzumuzu bildik, müəllim olaraq məqsədimizi bildik və keçirik icmalın yazılmasına. İcmalı yazmaq üçün bizə lazımdır metodik vəsait. Köçürmək üçün demirəm, yazmaq üçün, istifadə etmək üçün resurs olaraq metodik vəsait lazımdır. 7-ci sinif metodik vəsaitə baxırıq. Deməli, listening və speaking-dən mövzumuzu da bilirik, free time activities. Baxırsınız, buradan mövzu, baxın, grade 7-8 icmalımız budur. Standart olaraq seçmişik 1-1-2. Gəlin gedək metodika baxaq. 1-1-2. Burada da gördüyünüz kimi determine the main idea in the listening, in the text he, she listens to. Burada bizə deyir ki, dinlədiyi mətndəki əsas ideyanı müəyyənləşdirir. Yəni, mətni dinləyir, əsas ideyasını bilir ki, söhbət nədən gedir. 1-1-2 bunu deyir. İndi baxın, burada da nədir? Standart bizə dövlətin qoyduğu tələb olduğu üçün biz onu dəyişmirik. Eynən standartın açılışını da olduğu kimi yazmışam. Çünki biz bu standartdan təlim nəticəsi çıxartmalıyıq. Dinlədiyi mətindəki əsas ideyanı müəyyən edir. İkinci standart olaraq 2-1-3 seçmişik. Metodikada baxırıq 2-1-3. Expresses, yəni verilmiş topik haqqında müxtəlif formalarda, yəni zamanı dəyişə bilər, şəxsi dəyişə bilər, məcbur deyil də oradakı kimi. Dəyişib öz sözlərindən topik haqqında bir sözlə danışır, ideyalarını paylaşır. Bir dənə listening, bir dənə speaking standartı seçmişik. İndi isə keçirik. Baxın, standartı olduğu kimi yazmışam bura. Çünki standartlar qeyd elədiyim kimi dəyişilmir. Olduğu kimi də təqdim edilir. Amma standartdan çıxardığımız təlim nəticələri dəyişiləcək. İndi baxırıq. Birincisi bizə dedi ki, birincisi bizə 1-1-2 nə dedi? 1-1-2 bizə dedi ki, dinlədiyi, yəni qulaq asır və əsas ideyanı müəyyənləşdirir. Standart bizə hər zaman ümumi şəkildə verilir. Yəni dinləyir və müəyyənləşdirir. Amma nəyi dinləyir, nəyi müəyyənləşdirir? İndi həmin standartdan mən təlim nəticəsi çıxartmalıyam. Yenə də deyirəm, standart mənə deyir ki, dinlədiyi mətindən əsas ideyanı müəyyənləşdirir. Hansı mətni dinləyir? Nəyi müəyyənləşdirir? Onu alt standartda xırdalayırsınız. Comprehend, baxırsınız. Comprehend the main idea and details of the listening material about American people's free time activities. Yəni, çünki orada tapşırıqlarda mən belə bir mövzu seçmişəm. Mövzumuz dəyişilə də bilər. Amerikanların asudə vaxtlarını necə keçirməkləri haqqında bir listening material seçmişəm demək ki. Və deyirəm ki, həmin listening materialdan əsas ideyanı müəyyənləşdir. İndi mən bura details də yazmışam. Çünki birinci əsas ideyadan sonra tapşırıqlarda mütləq detalları da əlavə edirəm. Əsas ideyanı və bəzi detalları müəyyənləşdirir. Deməli, təlim nəticəmiz budur. Bir daha deyirəm ki, alt standart sadəcə deyir ki, mətni dinləyir və əsas ideyanı müəyyənləşdirir. Biz burada hansı mətni dinləyir? Amerikan insanlarının asudə vaxtları haqqında bir mətni dinləyir və onun ideyasını müəyyənləşdirir, yazdı. Daha sonra keçirik ikinci standartımıza. İkinci standart bizə deyir ki, yəni verilən topik, demir hansı topikdir. Sadəcə deyir ki, verilən topik haqqında fərqli formada fikirlərini çatdırır. İndi o topik nədirsə, mən onu burada yazacağım ki, fikirlərini paylaşır. On what free time activities people prefer at their age in different forms. Yəni, yaşına görə insanlar hansı asudə vaxt fəaliyyətlərini xoşlayırlarsa, fərqli formalarda bu mövzuda fikirlərini paylaşır. Ola bilər ki, sual cümləsidir, nəqli cümləyə çevirib danışa bilər, reported speech-də olduğu kimi öz sözlərindən çevirib deyə bilər. Yəni, bir sözlə bu mövzuda free time activities mövzusunda fikirlərini paylaşır. Deməli, icmal yazarkən
Bizə ən birinci nə lazım idi? Standart. Mütləq birinci standartla başlayırıq. Nə etdik? İlk olaraq standartımızı seçdik. Daha sonra ikinci standartımızdan təlim nəticəsi çıxardıq. Dedik standart sadəcə deyir ki, dinləyir, müəyyənləşdirir. Biz də dedik nəyi dinləyir, nəyi müəyyənləşdirir, onu xırdaladıq. Yaxud verilən mövzu haqqında fikrini paylaşır. Biz onu qeyd etdik, hansı mövzu haqqında fikrini paylaşır. Oldu bizim standartımızdan çıxan təlim nəticəmiz. Standartdan təlim nəticəsi çıxardandan sonra da biz həmin təlim nəticəsinə uyğun qiymətləndirmə meyarı da çıxardırıq ki, qoy qiymətləndirmə meyarımız da əlimizdə olsun ki, biz bu təlim nəticələrinə çatdıq mı, çatmadıq mı? Onu necə yoxluyuruq? Qiymətləndirmə vasitəsindən. Bilək ki, meyarımız var və formativ qiymətləndirmənin üsul və vasitələrindən xəbərimiz var. Fərqli formalarda biz bu formativ qiymətləndirməni keçirə bilirik. Elə dərs müddətində şagirdləri monitor edib feedback veririk, konstruktiv rəy veririk. Elə bu da olur formativ qiymətləndirmə. Və təbii ki, bu zamanda meyarlarımız baxaq görək nələrdir. Bura yazmışam, assess your students according to today's learning. Yəni, bugünkü təlim nəticələrinə uyğun şagirdlərimizi qiymətləndiririk. Yəni, təlim nəticələri hardan gəlir? Learning objectives come from substandard. Bildiyiniz kimi, learning objectivelər alt standartdan gəlir və biz də learning objective-ə əsasən qiymətləndirmə aparırıq ki, mətni dinləyir və verilmiş sualları cavablandırır. Bilirsinizmi? Mən şagirdlərə deyirəm ki, tutaq ki, əsərin əsas ideyası nədir? What is the main idea of the listening text? Həmin sualdır. Mətni dinləyir, sualı cavablandırır. Deyir ki, əsas ideyası, misal üçün, Amerikan insanların free time activities-dir. Qulaq asır, müəyyənləşdirir. İndi onu yazmışam. Mətni dinləyir, sualları cavablandırır. Nə sual vermişiksə, artıq onu tapşırıqlarla təqdim edirik. İkincisi, expresses ideas and thoughts on the given topic. Yəni, verilmiş topik haqqında fikirlərini, düşüncələrini paylaşır. Yəni, verilən topiki də bildik, free time activities, burada fikirlərini paylaşır. Yəni, bir sözlə dinləmə var, danışma var. İkisini yazmayıb, sadəcə birini də yaza bilərsiniz, sadəcə bir dənə. İndi biz bura ikisini də yazmışıq, nümunə olaraq yazırıq. Bəzən motivasiya olur, 3 dənə, 4 dənə motivasiya nümunəsi təqdim edirəm, hamısını yazmırsınız. Siz özünüz istəyərsiniz bir dənə təlim nəticəsi çıxardarsınız, istəyərsiniz 3 dənə. Yetər ki, elə olsun ki, təlim nəticənizdə olan şeyləri qiymətləndirmədə də çalışın, ölçün. Yəni, standartdan çıxdı təlim nəticəsi və burada təlim nəticəsində seçdiklərinizi də çalışın, bu assessmentdə ölçəsiniz. Ona görə mən az seçirəm, çox seçmirəm ki, bura elə bir şeylər yazım ki, bunları ölçüb çatdıra bilim. Həm burada aktivitələrlə bunlara nail olmaq var, həm bunları ölçmək məsələsi var. O baxımdan çox seçmirəm yəni. İndi isə baxırıq qiymətləndirmə meyarımız. İndi bu dəfə rubrikdən istifadə etmişik. Bildiyiniz kimi rubrika birinci səviyyəsi ən aşağı, dördüncü səviyyə ən yuxarı səviyyədir. Rubriklərdə bəzən siz birinci birinə dördü yazıb, daha sonra ortanı da yaza bilərsiniz. Fərqli-fərqli formada rubriklərdən istifadə edə bilərsiniz. Digər ingilis dili metodikası kitablarında da fərqli rubriklərdən istifadə edilir. Onların kriteriyalarından da tanış ola bilərsiniz. Və indi görək burada nələr var. Baxın, qiymətləndirməmizin meyarları var burada. Heç istəyirsiniz rubriki yazmayın siz. Siz self-assessment edə bilərsiniz, peer assessment edə bilərsiniz. Sadəcə olaraq, belə deyim, konstruktiv rəy verərək müşahidə, kriteriyalar əsasında müşahidə əsaslı forma müşahidə edib notlarınızı götürüb belə formativ qiymətləndirmə apara bilərsiniz və s. İndi burada meyarımız nədir? Birinci ən aşağıdır. Deyirəm ki, hobilər və maraqları haqqında suallara bəzi çətinliklərlə cavab verir. Yəni, nisbətən, bəzən olur da ki, biraz nisbətən zəif uşaqlar ola bilir ki, bir neçə çətinliklə ya qrammatik, ya söz ehtiyatı baxımından, ya fluency, səlistlik baxımından çətinliklərlə cavab verirsə, birinci səviyyədir. Answers the simple questions on hobbies. İndi sadə suallara cavab verir və çalışır, ideyalarını paylaşmağa çalışır, cəhd eləyir. Yəni burada sadəcə simple sualları cavablandırır, bir də cəhd eləyir ki, çalışsın. İndi 3 daha yuxarıdır. Deyirəm ki, keywordlərdən istifadə edərək sual-cavabda iştirak eləyir və fikirlərini, düşüncələrini sərbəst paylaşa bilir. Dördüncü səviyyədə artıq biraz da özündən də nələrsə əlavə eləyir. Ancaq suala cavablandırmaqla qalmır. Uşaq öz yaradıcılığında da işə salır, daha əlavə fikirlərini paylaşa bilir. Burada artıq təbii ki, bu səviyyə ilə bu səviyyəni fərqləndirməliyik də. Sual-cavabda yaradıcı formada iştirak eləyir. Sinif yoldaşları ilə deməli diskussiyalarda yaradıcı formada fikirlərini paylaşır və əsas ideyanı da məntiqi ardıcıllıqla deyir. Diyaloq nə haqqındadır, onu elə gözəl ardıcıl formada danışır ki, tutaq ki, mətn nə haqqındadır. Və bu da olur dördüncü səviyyə. Sadəcə bir rubrikdə birini qiymətləndirə bilərsiniz. Çox rahat formada. İndi mən nümunə olaraq bir dənə sizə ikinciyini də deyim. Orada biz danışma da seçmişik. İdeyalarını, fikirlərini paylaşır verilmiş topik haqqında.
Baxın, burada da yenə də ideyalarını hobbilər haqqında paylaşır. Sadəcə biraz çətinliklə paylaşır. Yəni bilirsinizmi, siz köməklik eləyirsiniz, yaxud da ki, yanındakı yoldaşının köməkliyi ilə biz kömək bəzən olur da şagirdlərə dəstək verir ki, fikirlərini çatdıra bilsin. X burada da fikirlərini paylaşır. Using some new words and by making some mistakes. Yəni bir neçə səhv eləyərək, yeni sözlərində bəzilərini istifadə eləyərək fikirlərini paylaşır. Burada isə artıq, yəni əksər, baxın, bütün sözləri istifadə eləmir. Amma sözlərin əksəriyyətindən sərbəst şəkildə istifadə edərək fikirlərini paylaşa bilir. Və artıq burada kreativlik işə düşür və səhvləri tamam demək olar minimuma enibdir. Səhv etmədən yaradıcı formada fikirlərini və ideyalarını paylaşır mövzu haqqında. Bu da olur dördüncü səviyyəmiz bizim. Bu sözlə də ifadə eləyə bilirsiniz. Elə belə rəqəmlə fərq etməz. Sözləri dəyişib fərqli-fərqli də yaza bilərsiniz. Bunlar sizin metodik vəsaitlərinizdə də var. Və belə, müəllimlər, deməli, ikinci mövzunun icmalını yazmaq üçün bir daha təkrarlayaq. Nələr etdik? Müəllimlər nə etdik? Birinci nazirliyin bizə verdiyi mövzudu tapdıq ki, məqsədim listening, speaking və free time activities. Siz burada writing də seçə bilərsiniz. Önəmli deyil. İndi mən speaking seçmişəm. Adətən dinləmə ilə danışmanı inteqrə etdiyimiz üçün. Və daha sonra nə etdik? Getdik metodik vəsaitə. Oradan iki dənə standart seçdik. Standartlar hazır verilir, amma təlim nəticələrini özümüz çıxardıq. Seçdik iki dənə standartı, birinci etap standartı seçdik. Sonra izah etdim təlim nəticəsi necə çıxır. Tutaq ki, readinglə bağlıdır, sizə deyir ki, oxuyur və skimming edib əsas ideyanı müəyyənləşdirir. Siz hansı mətni oxuyur, hansı ideyanı müəyyənləşdirir, onu təlim nəticəsində qeyd eləyə bilərsiniz. Və daha sonra standartdan təlim nəticəsi, onun uyğun da qiymətləndirmə meyarı çıxardıq. Və qiymətləndirməmizi rubriklə apardıq, 4 səviyyə, 4 meyar üzrə də qiymətləndirmə apardıq. İndi isə keçirik dərsin mərhələlərinə. Yəni artıq hər şey aydındır, başa düşdük. Bəs yaxşı, bu təlim nəticələrinə biz necə çatmalıyıq? Necə edək ki, şagird dərsin sonunda bunlara nail olsun? İndi qoracağımız dərs prosesi bax bizə həmin təlim nəticələrinə çatmağımız üçün vasitə olacaq. Motivasiya mərhələsini bu məncə MIG 2023-də idi. Orada da bir hobbilər mövzusu var idi. Bu həmin motivasiya mərhələsində də bax bu formadan istifadə etmişdik. Siz də anlayışın çıxarılması olsun, klaster olsun, yəni qeyd elədiyim kimi o üsullardan sadəcə auksiyon istifadə edə bilərsiniz. Yəni burada göstərə bilərsiniz də ki, necə edirsiniz. Yaxud sadəcə bir video ilə, şəkillə, brainstorming şagirdləri düşünməyə həm də maraqlarına səbəb olacaq bir sualla başlaya bilərsiniz. Yəni bu sadəcə nümunədir sizə. Mütləq bu dərsin icmalı belə olacaq deyə bir şey yoxdur. Siz özünüz dəyişdirib, özünüzə uyğunlaşdırın. Bir də özünüz yazsanız çox daha rahat yadınızda qalacaq. Əzbər istər-istəməz kənardan da süni görünür, bilinir ki, əzbərlənibdir. Biz klasterdən istifadə edə bilərik, sonra bunları da şaxələndirə bilərsiniz. Misal üçün, şagirdlərə deyirik ki, düşünün, hobbies and interests, hobbilər və maraqlar haqqında şagirdlər hərəsi birini deyir. Tutaq ki, Aygün bunu deyir, Aynur bunu deyir, Sona bunu deyir. Sonra baxırıq ki, hansısa bir tutaq ki, belə cycling-in qarşısında artıq digərlərinə baxanda daha çox uşaq seçibdir. Bunu diskussiya eləyə bilərsiniz. Niyə cycling? Yaxşı tərəfi nədir? Zəif tərəfi nədir? Niyə görə bəyənirsiniz? Yəni istədiniz sizə maraqlı gələn hobbiləriniz, interestləriniz. Öz uşaqlar xoşlayırlar ya bu barədə danışmağı. Nə qədər qoysan danışarlar. Hobbilər nədir, maraqları nədir, hərəsində də fərqli-fərqli hobbilər olacaq. Yəni motivasiyanı belə qura bilərik. Və motivasiyadan sonra bizim, bax burada unutmadığınız bir şey var. Təlim nəticəniz. Dərs boyu bir an belə onu unutmursunuz ki, mənim təlim nəticəm var. Başsız başına getmirik dərsi. Elə buraxaq ki, hara gedər, gedər, elə olmaz. Təlim nəticəm nə idi? Listening, dinləyir və əsas ideyanı müəyyənləşdirir yazmışdım. Bir də yazmışdım ki, orada təlim nəticələrinə baxın bir dənə. Təlim nəticələrində yazmışdım ki, din əsas ideyanı və bəzi detalları müəyyənləşdirir. İndi mən ona şərait yaratmalıyam. Şagird öz-özündən nəyi dinləsin, nəyin ideyasını müəyyənləşdirsin. Ondan ötürü mən ona tapşırıq verməliyəm. Və yoxlamalıyam görüm, müəyyənləşdirdi, müəyyənləşdirmədi. Bir də fikirlərini bir paylaşılması üçün mən bir tapşırıq verməliyəm də onlara. Şəraiti biz yaradırıq, şagird öyrənir. Deməli, baxırsınız, exercise 1, birinci tapşırıq. Da burada keçmişdəki kimi yazmamışam. Motivasiya, tədqiqat sualı, tədqiqatın aparılması, onlara ehtiyac yoxdur. Dərs görürsünüz, belə olanda artıq real mühit yaranır burada. Həqiqətən də bir müəllim dinləməni inkişaf elətdirmək istəyir. Məcbur deyil ki, hər dəfə tədqiqat sualı qoysun, məlumatın mübadiləsi olsun, müzakirəsi olsun. Yəni, mənim hədəfim nədir? Listening-i inkişaf etdirmək. Nə üçün? Mən deyirəm ki, main idea elə gist deməkdir, da ümumi mənasını anlasın. Ondan ötürü də buyurun şagirdlərə listening prosesdə şagirdlərə deyirəm ki, bax belə bir dinləmə dinləyəcəksiniz. Diqqət eləyin görək.
Bunun əsas ideyası nədir? İndi misal üçün, encourage them to discuss the difference between the interest of our students and foreign ones. Burada artıq onlara biraz da suallar veririk ki, qulaq asın mətnə görək bizdə necədir boş asudə vaxtlar, Amerikanlarda necədir, sizcə nə kimi fərqlər var? Həm maraqlı gəlir onlara, həm də diskussiya etmiş oluruq beləliklə. Buradan da elə speaking olduğu üçün bizim ikinci təlim nəticəmizin reallaşmasına da şərait yaranır. Mövzu ilə bağlı şagirdlər dinləyir və diskussiya edirik. Listening for specific information. Bilirsiniz mi, ümumiyyətlə skilləri inteqre etmədən keçmək də mümkün deyil. Bax, təsəvvür edin ki, listening-də də vermişəm. Şagird listening edir. İndi mən onu danışdırmasam, yazdırmasam, tapşırıq verməsəm, mən nə bilim ki, başa düşdü, düşmədi. Yəni ona görə də listening ancaq listening-də qalmır ki, o fən daxili inteqrasiya olur yəni. Mən o tapşırıq verirəm ona, ya dinlədiyini mənə izah eləyir ki, nə başa düşübdü, ya da onu tapşırıqda yazır və biz də bilirik ki, bu nəyə başa düşübdü. Ona görə də bu skillər bir-birlərindən heç də bir-birinə əlaqəsiz, aralarında bir bariyer yoxdur. Hər biri bir-birindən əlaqəlidir. İkincisi, tapşırıq listening for specific information. Burada artıq baxın, siz listening üçün fərqli-fərqli tapşırıqlardan da istifadə edə bilərsiniz tapşırıq yazarkən. Yəni mənim nə yazmağıma baxmayın. Deyirəm ki, tutaq ki, ask student to listen to the. Deyirəm ki, dialoqu bir də dinleyin. Birinci dinlədilər, əsas ideyanı müəyyənləşdirdilər. İkinci də deyirəm, bir də dinleyin. Və yazın görək neçə dənə aktivite adı eşitdiniz orada dinləmədə. Bir-bir dinləmədə eşitdikcə yazırlar. Playing chess, riding the bicycle, nə bilim mən, taking photographs. Nə eşitdirlər? Götürürlər, yazırlar uşaqlar. Beləliklə həm lüğəti review etmiş olurlar, həm dinləmə bacarıqlarını inkişaf etdirmiş olurlar. Bu qayda ilə yəni inkişaf et. Siz istəyirsiniz bura gap filling seçin, yəni boşluqları tamamlasınlar dinləyib. İstəyirsiniz seçin ki, listen and select, qulaq as və variantlardan birini seç. Multiple choice questionlar seçə bilərsiniz sadəcə test tapşırığı kimi. Yaxud true false seçə bilərsiniz. Açıq suallar seçə bilərsiniz dinləmə ilə bağlı. Yəni sizdən asılıdır. Yetər ki, o təlim nəticəniz reallaşsın. İndi burada biz bu formada seçmişik ki, aktiviteləri yazın. Biraz da yuxarı siniflər deyil deyə tapşırığı nisbətən sadə formada saxlamışıq, daha mürəkkəb qoymamışıq. Deməli müəllimlər, birinci tapşırıqda listening for gist biz bunu pre-listening kimi təqdim elədik ki, şagirdlərə. Yəni birinci ümumi mənanı, ikinci də while listening-də ki, spesifik informasiyanı tapırlar. Üçüncüsü post-listening activity-dir, yəni listening-dən sonra. Burada mətni bir dəfə də qulaq asırlar. What activities improve mental health? Misal üçün, bundan sonra artıq fikirlərini paylaşırlar. Axı bizdə də var idi ki, fikirlərini paylaşsınlar mövzu haqqında. Və burada functional language-dən də. Bunlar ümumiyyətlə faydalıdır. Danışmamışdan əvvəl şagirdlərə deyirsiniz ki, bax bu kimi qəliplərdən istifadə edin. I believe, in my opinion, I agree, disagree. Yaxud ola bilər ki, sırf olaraq hobbiləri keçdik yuxarıda. Hobbilər haqqında deyirsiniz ki, bax o fərqli-fərqli hobbi adlarından da istifadə edin. Yəni çalışın ki, maksimum dərəcədə şagirdlər bu functional language olsun, new vocabulary olsun, ya öyrəndikləri qrammatik olsun. Onları tez-tez elə bir şərait yaradın ki, danışıqda tətbiq eləsinlər. Tətbiq eləyəndə istər-istəməz uzun müddətli yaddaşa keçir və unudulmur. Tətbiq eləyəndə insan başa düşür hər bir şeyin mahiyyətini. Burada isə post-listening-də biz dedik ki, discussion təşkil etdik, fikirlərini paylaşır. Şagirdlərə bu forma deyirik ki, cümlələrinizi bax bu qəliplərlə başlayın. Və burada da özünüz də oxuya bilərsiniz. Yəni bax bu hobbilər haqqında qısaca bir reviewdur ki, yəni nə üçün edir. Bax sizdən də soruşula bilər. Bax siz özünüz bu mövzuların ingiliscə danışmasına da hazır olun ki, yəni birdən bu müsahibə mövzularından sizə ingilis dilində də sual verilsə, ona cavab verə biləsiniz. Refleksiya. Refleksiya sonunda çalışın ki, dərsi refleksiya ilə bitirin. Müəllimlər, qiymətləndirməni nə vaxt aparırıq? Onu qiymətləndirmə meyarını öncə şagirdlərə çatdırırsınız və qiymətləndirmə formativ qiymətləndirmə olduğu üçün bütün dərs prosesi boyunca aparılır, bilirsiniz. Dərs prosesi boyunca siz müşahidələr edirsiniz, nəsə qeydlər götürürsünüz, şagirdlərə əks əlaqə verirsiniz. Səhvlərini həssas formada çatdırırsınız, düzəliş edirsiniz, bax bu formada. Və sonda sadəcə olaraq mən bu dərsdən nə öyrəndim? Şagird öz-özünə təhlil eləyə bilər. Nələrdə çətinlik çəkdim, nə də deməli ya exit ticket ola bilər, çıxış biletindən istifadə edə bilərsiniz, cümlə köklərindən istifadə edə bilərsiniz, 3-2 birdən. Sadəcə olaraq sual-cavab texnikasından da istifadə edə bilərsiniz. Sonda bir sual verirsiniz ki, nə öyrəndim bugün, nə də əziyyət çəkdim, əvvəl nələri bilmirdim, indi nələri öyrəndim. Bu da bizim refleksiyamızdır. Bu bizim ikinci mövzumuz. Yəni ikinci mövzumuzun icmalı bu qədər.
Sizə əsas lazımdır, qeyd elədiyim kimi, standartlar, standartdan çıxan təlim nəticələri və ona uyğun qiymətləndirmə meyarlarını öyrənin. Bir də o dərsin motivasiyasını hansı formada qurarsınız və o təlim nəticələrini necə çatarsınız? Hansı tapşırıqlardan istifadə görürsünüz? Biz təlim nəticəmizi speaking, listening idi. Listening for gist var idi mənim təlim nəticəmdə, bununla reallaşdırdım. Listening for specific information var idi, tapşırığım var. Və post listening'də də orada təlim nəticəmdən biri də danışma idi. Ona görə də onu seçmişəm. Yəni bu icmalda hər bir şey bir-birindən ahəng təşkil edir. Çünki təlim nəticələri standarta uyğundur, qiymətləndirmə meyarı təlim nəticəsinə uyğundur və seçdiyim bütün aktivitələr o təlim nəticəsinin reallaşmasına xidmət edir. Sonda da refleksiya edərək şagirdlərdə metakognitiv bilik bacarıqları inkişaf etdirmiş oluruq ki, şagird özü haqqında düşünür, öz strategiyasını müəyyənləşdirir. Və sonda da bir də bunu demək istəyirəm ki, əziz müəllimlər çalışın ki, bu mövzulara ingilis dilində danışmağa da bir hazırlıq. Yəni places to see. Tutaq ki, sizdən soruşa bilər ki, öz hometown, yaşadığınız yerin görməli yerləri hansılardır? Ona da bir cavab ingilis dilində sual soruşulsa cavab verə bilin. Free time activity sizin özünüzdən soruşula bilər ki, nə üçün önəmlidir hobbilər? Hobbilər insanı yaradıcılığa ruhlandırır və sair ingilis dilində çətin mövzular deyil. Mən bilirəm ki, özünüz də bilirsiniz də, danışarsınız da. Hobbiləriniz haqqında, yəni aşağı siniflərdən belə şagirdlərimiz də bilirlər hobbiləri haqqında qısa cümlələrlə danışmaq. Siz özünüz də bunlara hazır olun ki, birdən ixtisas müəllimi sizdən soruşsa, sənin free time aktivitələrin nələrdir? Yaxud environmental problems olsun, milli dəyərlər olsun. Bu mövzularda sizə sual verilsə belə dərs prosesindən bağlı yox, mövzu qismindən. Yəni o mövzuda da suallara hazır olun demirəm veriləcək, sadəcə olaraq ehtiyatlı olun. Belə ikinci mövzumuzun icmalı da bitdi. Ümid edirəm ki, faydalı oldu. Sağ olun, özünüzə yaxşı baxın.